Ölkəmizdə fəaliyyət göstərən müxtəlif icmalar Azərbaycan və Türkiyə arasında müttəfiqlik münasibətlərinə dair Qədim Mədəniyyət Paytaxtında imzalanmış 15 iyun 2021-ci il tarixli Şuşa bəyanatnaməsini böyük razılıq hissi ilə qarşılayır. Diasporla işi üzrə Dövlət Komitəsindən verilən məlumata görə, Azərbaycanın Ukrayna Konqressinin İdarə Heyətinin sədri Yuri Osetchenkonun Dağ Yahudiləri Bakı Dini İcmasının sədri, Milikh Yevdayevin, Avropa Yahudiləri Bakı Dini İcmasının sədri Aleksandr Sharovskinin, Gürcü Yahudiləri Bakı Dini İcmasının sədri Zamir Isaeyevin imzaladığı bəyanatlarda bildirilib ki, bu ölkədə hər kəs müstəqil Azərbaycan dövlətini öz doğma vətəni hesab edir. Əminamanlıq və rifah şəraitində yaşayır. Bizim övladlarımız işğal altında olan torpaqların azad olunmasında yaxından iştirak etməklə öz vətənləri olan Azərbaycan qarşısında mənəvi vəzifələrini yerinə yetiriblər. Qeyd edilib ki, Şuşa bəyanatnaməsi Cənubi Qafqaz bölgəsində uzunmüddətli sülh və sabitliyin bərqərar olması baxımından mühüm tarixi və strateji əhəmiyyətə malikdir. Azərbaycana fəaliyyət göstərən bütün icmalar müstəqil xarici siyasət həyata keçirən iki dövlət tərəfindən imzalanan müttəfiqlik münasibətlərinin siyasi hüquqi mexanizmlərini möhkəmləndirən Şobanın naməsini dəstəkləyir və Azərbaycanın yanında olduqlarını bəyan edillər.